Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki mövqelərindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsindəki mövqelərini ateşə tutması nəticəsində şəhid olan hərbi qulluqçumuz Gizir Yaqublu Fərman Telmanoğlu Beylaqanda dəfn olunacaq. Report xəbər verir ki, Yaqublu 1993-cü ildə Beylaqan rayonunun Qəhrəmanlı qəsəbəsində anadan olub. Vətən müharibəsində iştirak etmiş Yaqublu göstərdiyi qəhrəmanlıqlara görə Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif olunmuşdu. Qeyd edək ki, Yaqublu onun atası da 1992-ci ildə 1-ci Qarabağ müharibəsində şəhid olub.